Hörmətli və dəyərli maçlarımızdakı izləyicilərimiz, bugün Məhəmmədli qəsəbəsindəyik. Gördüyümüz bütün bu evlər hamısı satışdadır. 45 min manatdan bir satın üçün də paket qopsa bütün evlər. Sadəcə bu iki ev, bu gördüyünüz bu yaşıl hasar və narıncı hasar isə 47 min manat deyilir. Onlar da iki otaqdır, sot yarımdadır, amma qalan bütün bu evlər, gördüyümüz evlər bir sotun içindədir. İndi isə girək o evlərdən birini tanış olaq. Sizə mən evi göstərim. Onu da qeyd edim ki, bütün evlərin dizaynı eynidir, hamısı təmirlidir, yerdən kürsülüdür. Sadəcə birini çək göstərəcəm sizə ki, yəni, otaqların ölçüsü falan hamısı eynidir. Bura, burada bir kiçik koridordur. Burada sol tərəfdə mətbəxtdir. Onu verilmiş qoşdaşlandı hamısı. Bura salon zəldir. Belə aksuallara qədər yığılacaq. Burada sağda belə bir qonaq otağı. Kiçik ölçüdə qupçalı ev istəyənlər üçün ideal variantlar var. Bu evlər çoxdur burada. Paket qopca, hamısı. Buraya isə yataq otağıdır. Bir qonaq, bir yataq otağını ibarətdir bu evlər. Həqiqətən ki, bir maşın daxili var. Sistemdə kombidə gördüyünüz kimi, bu ev 45 min manatdır. Bu və digər evlər belə. Bütün babı gördüyümüz evlər, hamısı 45 min, paket qopdu. Girək indi buradakı narıncı evini tanış olaq. Burada da iki otaqda eyni proyektdir. Ancaq həyəti böyük olduğuna görə 47 min manat deyilir. Bunun da proyektdir, eyni ilə. Sol tərəfdə mətbəxtdir. Belə bir salon zəldir. Yatağı otağıdır. Bir də qonaq otağıdır. Bu evin qiyməti isə 47 min manatdır. Paket qupça. Evlərin hamısı paket qupçadır. Əlaqə nömrələrimiz isə aşağıda qeyd olunub. Bizi izləməyi unutmayın. Bu və digər evlərə tanış olmaq üçün səhifəyə keçə bilərsiniz. Sağ olun.